6 марта в рамках официального визита в нашу страну премьер-министра Венгрии Виктора Орбана состоялась церемония награждения первой леди Азербайджана Мехрибан Алиевой орденом «Командорский крест за заслуги Венгрии». Премьер-министр Виктор Орбан вручил высший орден Венгрии Мехрибан Алиевой. Hörmətli cənab prezident, hörmətli birinci xanım, hörmətli xanımlar və cənablar. Biz birinci xanıma Macarıstanın xidmətlərə görə komandor Xaçı ordeninin təqdim edilməsi üçün buraya toplaşmışıq. Sizin göstərdiyiniz xidmətlər burada orden şəklində qiymətləndirilir. Bu orden Macar xalqını özündə təcəssüm etdirir və Macarıstan prezidentinin qərarı ilə təqdim olunur. Bu münasibətlə biz bütün Macar xalqının sizə olan hörmət və ehtiramını ifadə edirik. Biz bu ordeni cənab prezidentin həyat yoldaşına yox, Biz bu ordeni məhz ən tanınan Azərbaycan xanımına təqdim edirik. Mənə elə gəlir ki, ümumiyyətlə, Azərbaycan və Macar xanımlar arasında oxşarlıqlar çoxdur. Adət ənənələrimizdən irəli gələrək, bizim cəmiyyətimizdə qadınlar mühüm mövqelər tutur. Onlar nəinki evdə xanım rolunu oynayırlar, həmçinin ictimai xadim kimi mühüm fəaliyyət göstərirlər. Xanım Əliyevanın apardığı fəaliyyət bütün dünyada tanınır, öz təmənnasız yardımını göstərdiyinə görə, məhz Macarıstandakı həmin uşaq evində yaşayan uşaqlar bugün Mehriban xanım Əliyevaya böyük sevgi və məhəbbət də yanaşırlar. Hörmətli birinci xanım, sizin həyata keçirdiyiniz bu xeyriyyə fəaliyyəti, sizin göstərdiyiniz bu yaradıcı səylər nəinki həmin uşaqlara yardımçı olur, o cümlədən ölkələrimiz arasında təşəkkül tapmış münasibətlərin inkişafına töhfə verir. Burada söhbət sırf uşaqlara yardımdan getmir. Bu həmçinin onu göstərir ki, müsəlman ölkəsinin fondu xristiyan ölkənin uşaqlarına yardım edir. İki mədəniyyət və dinlər arasında belə bir halda çox gözəl, ahəngdar bir ittifaq yaranır. Bugünkü dünyada artıq dini münaqişələr haqqında çox danışılır. Məhz belə bir şəraitdə bu cür fəaliyyətin göstərilməsi şeylər xüsusi diqqətə layiqdir. Biz Macarıstanda Mehriban xanıma böyük hörmətlə yanaşırıq və olduqca minnətdarıq və bunu xüsusilə qeyd edirik ki, o bu cür yardımları bizə göstərir. Macarıstanın Ali Ordenini sizə böyük hörmət və böyük məmnuniyyətlə təqdim edirik. Hörmətli cənab baş nazir, hörmətli xanım Livay, əziz qonaqlar. Məni Macaristan dövlətinin yüksək mükafatı ilə təltif etdiyinizə görə öz dərin təşəkkürümü bildirirəm. Mənim üçün böyük şərəfdir ki, mənim fəaliyyətim bizə dost olan ölkədə, Macaristanda belə yüksək qiymətləndirilib. Azərbaycanla Macaristanı qarşılıqlı dəstək və hörmətə əsaslanan dostluq, əməkdaşlıq və strateji tərəfdaşlıq bağlayır. Ölkələrimiz bir çox sahələrdə əlaqələr qurub və mən əminəm ki, sizin ölkəmizə səfəriniz bu əlaqələrin möhkəmlənməsində öz mühüm rolunu oynayacaq. Mən çox xoşbaxtam ki, rəhbərlik etdiyim fond Heydər Əliyev fondu mövcud olan dostluq münasibətlərə öz töhfəsini verir. Fond təhsil, sosial, səhiyyə sahələrində layihələr həyata keçirir. Humanitar sahədə həyata keçirilən layihələr mən əminəm ki, insanları, xalqları bir-birinə daha dərindən tanıdır və daha yaxşı anladır. Siz, cənab baş nazir, dinlər arası münasibətlərdən tamamilə düz söylədiniz. Bizim fəlsəfəmiz ondan ibarətdir ki, hər bir xalq, hər bir insan öz dininə, öz tarixinə, öz mədəniyyətinə hörmətlə yanaşırsa, həmən şəkildə bütün dünyanın dini və mədəni müxtəlifliyini qəbul etməlidir. Bugün mənə verdiyiniz bu mükafatı mən eyni zamanda bu əməkdaşlığa verilən yüksək qiymət kimi qəbul edirəm. Və mən ümidvaram ki, gələcəkdə sizin cənab başnazir köməyinizlə və sizin cənab prezident köməyinizlə bu əməkdaşlıq davam edəcək. Mənim üçün xüsusi şərəfdir ki, bu mükafatı mənə şəxsən siz təqdim edirsiniz. Siz ölkənizdə öz prinsipial siyasətinizlə xalqınızın maraqlarını hər şeydən üstün tutmaqla böyük dəstək və hörmət qazanmışsınız. Azərbaycanda isə sizi bizim ölkəmizin
Яхши ве бюй досту киби таныйлар. Бир даха меним фаалиятими беле юксек кыйметлендиринизе гёре сизе дэрин миннеттарлыгымы билдиререм. Азербайджана хош келмисиниз дейрем, сизе гелечек угурлар арзулайрам. Мажаристан халгына өз дэрин хөрмәтими ве мехаббетими чаттырырам ве онлара сүлх ве әминаманлык арзулайрам. Тешеккер эдирем.